Salam gənc şeflər, gənc aşbazlar, gələcəyimizin şefləri, yəni müraciətim gənc şeflərədir. Biz həmişə paylaşmalar edirik, fikir verirsiniz şeflər, gözəl yeməklər paylaşırıq. Həm istər modern üslublu olsun, istər milli mətbəx, yəni adi üsluplarda olsun. Ancaq nədənsə həmişə nəzəriyyəni yaddan çıxardırıq. Mən istəyirəm ki, sizə az da olsa bişirmə, soyutma və isitmə texnologiyasından danışım. Və bu video rolik hazırlamaqda da məqsədim odur ki, biraz nəzəriyyədən də danışaq ki, yəni gənc aşbazlar bilsin ki, söhbət nədən gedir. Deməli, bişirmə texnologiyasını mən deyim sizə. Əgər biz bişiririksə, məsələn, bir əti bişiririksə və ya toyuq bişiririksə, fərq etməz. Onun iç istiliyi, yəni mən dərəcələrdən danışacağım sizə, ancaq dərəcələr haqqında bunu danışıram. Bişirmə və soyutma və isitmə texnologiyasında olan dərəcələr haqqında. Yeməyin dərəcələri, belə deyək. Deməli, bişirmə əsnasında bizim bişirdiyimiz yeməyin iç istiliyi 75 dərəcə olmalıdır. Bəli, nə deyəcəksiniz ki, indi şefdir də danışır, onsa kimdə onu ölçən heç kim ölçmür, amma bu standartlara görə ölçülməlidir. Nəyə görə ölçülməlidir, onu da sizə deyim. Müsbət 5 və müsbət 65 aralığında olan istilik risk istiliyidir və təhlükəli bir istiliyidir. Nəyə görə o arada mikroorqanizmaların çoxalmasında o istiliyin böyük rolu var. Ona görə də bizim bişirdiyimiz yemək müsbət 75 dərəcə altında olmalıdır. Gəlirik yeməklərin soyudulmasına. Yəni, biz pişirdik və bu müəyyən qədər servis elədik, müəyyən qədər qaldı. Və yaxud biz sabah bunu servis edəcəyik, məsələn, şorbalar pişiririk. 2 gün, 3 gün onu biz dolabımızda saxlaya bilirik. İndi biz onu soyutmalıyıq. Soyutma texnologiyası belədir ki, müsbət 65 dərəcədən 5 dərəcəyə qədər soyudulma arasında olan saat 2 saatdan çox olmamalıdır. Yəni, biz 2 saat ərzində bişirdiyimiz yeməkləri soyutmalıyıq. Və bu necə həyata keçirdilir soyutma prosesi? Soyuq dolablarda həyata keçirdilir, soyutma dolabları belə deyil, soyuq yox, soyutma dolabları var xüsusi. Əgər onlar yoxsa otel sistemlərində çox yerdə mən görmüşəm, var özüm də işlətmişəm, amma o yoxdursa biz onu buzun içində həyata keçirdirik. Yəni 2 saat ərzində buza əridikcə buz əlavə edirik. Yəni, tez soysun. Nəyə görə tez soysun? Çünki 3 saat ərzində müsbət 5 dərəcədən yuxarı olan bütün yeməklərin içində mikroorqanizmaların çoxalması yəni, mümkündür. Yəni, əlverişli bir şərait yaradır o istəyirik ki, mikroorqanizmalar çoxalsın. Bu, soyutma prosesidir. Keçirik indi yenidən isitmə prosesinə. Biz yeməyi əgər, məsələn, soyutmuşuq, qoymuşuq soyuq dolaba, üstünə etiket vurmuşuq qəşəng və səhər biz onu təqdim edirik. Təqdim edəndə biz onu isitməliyik də təbii ki. Yəni, şorba olsun, istər nə olur olsun, biz onu isitməliyik, yenidən isitməliyik. Bişirməni bildik, soyutmanı bildik, indi isitmə. İsitmə müsbət 85 dərəcədə, minimum 85 dərəcədə isitilməlidir. Yemək 85 dərəcədən aşağı olmalıdır. Yəni, minimum, müsbət 85 dərəcədə isidilib, servis olunmalıdır. Ondan sonra isti qəlyanaltıların, isti yeməklərin bufetlərdə təqdimatı haqqında sizə danışım. Deməli, biz yeməyi bişirmişik və isti dolablara ağzını qəşəng, yəni faliqa ilə kağızla və yaxud nə iləsə bağlamışıq, qoymuşuq isti dolablara. İsti dolablarda biz onu servis vaxtına qədər müsbət 65 dərəcədən yuxarı deməli, mühafizə edirik. Yenə deyirəm, müsbət 5 və müsbət 65 arasında olan istilik mikroorqanizmaların çoxalmasında əlverişli istilik olduğuna görə bizim isti dolabda mühafizə etdiyimiz hotbox, belə deyək, hotboxda mühafizə etdiyimiz bufetə çıxardacaq qədər, yəni bufet vaxtına hələ var da, 3 saat, 4 saat var, belə deyək, bizim yeməyimiz hazırdır pişib. Biz onu hotboxda deməli, saxlayırıq, deməli, müsbət 65 dərəcədən yuxarı, müsbət 70-75 dərəcə istiliyidə
80 dərəcə istilikdə biz onu bufetə çıxardacaq saatına qədər saxlaya bilərik. Və isti qəlyanatların bufetə təqdimatı. Bufetdə benvari üslubunda benvari bufetlərə biz onu təqdim edirik və təqdim edəndə diqqətli olmalıyıq. Niyə? Biz dedik axı müsbət 5 müsbət 65 dərəcə arası riskli yəni dərəcədir. Əlverişli mikroorqanizmlara əlverişli. Düzdür? Bunu biz bildik. Deməli, bufetdə də bufetin benvari istiliyi müsbət 65 dərəcənin üstündə olmalıdır. Yəni, müsbət 65-dən aşağı olmamalıdır. Və təqdim etdiyimiz isti qəlyanlıqlar 3 saatdan çox olmamalıdır. Yəni, 3 saat ərzində biz onu müştəri yedi-yedi yemədi, artıq onu qaldırmalıdır. Əgər proteinli yeməklərdirsə, ət məhsulları, toyuq məhsulları, ondan sonra fərq etməz yumurta, süd məhsulları, proteinli məhsullardırsa, onlar məhv olunmalıdır. Yəni, bufetdən alınıb məhv olunmalıdır. Ondan sonra biz, elə deyək ki, bir əti servis edirik və yaxud proteinli yeməkləri servis edirik. Bufetə qoymuşuq, çıxartmışıq qəşəng, isti benvaridə. Biz onu qarışdırmalıyıq. Niyə qarışdırmalıyıq? Çünki üst qatı, yeməyin üst qatı oksigenlə təmasda olduğuna görə onun dərəcəsi düşür aşağı. Yəni, benvarini biz qoymuşuq 70 dərəcəyə. 70 dərəcə. Altı bunun 70 dərəcədir. Amma üst qatı oksigen hava ilə təmasda olduğuna görə soyur. Və bu riskli dərəcə olduğuna görə biz onu qarışdırmalıyıq. Yəni, yemək qarışdırılmalıdır. Ondan sonra soyuq qəlyanaltıların təqdimatı. Soyuq qəlyanaltılar benvari bufetlərə çıxarılır, istəyən belə benvari olmayan bufetlərə çıxarılır. Deməli, benvari bufetlərdə 8, müsbət 8 dərəcə maksimum. Müsbət 8 dərəcədə olmalıdır. Yəni, 8-dən yuxarı olmamalıdır. Müsbət 8 dərəcədə servis olunmalıdır. Və yenə deyirəm, fərq etməz. İstər şirniyyat bufetləri, istər isti qəlyanaltılar, istər soyuq qəlyanaltılar. Bunlar 3 saatdan çox təqdim olunmamalıdır. Bufetdə 3 saatdan çox qalmamalıdır. Proteinli qidalar 3 saatdan çox qalıbsa, onlar qaldırılmalıdır bufetdən, alınmalıdır. Çünki biz müştərilərimizin həyatını risk altına ala bilmərik. Diqqətiniz üçün çox sağ olun, minnətdaram. Əgər kimsə nəsə öyrəndisə, kiməsə nəsə gənc aşbazlara aşılaya bildimsə, inanın ki, çox sevinirəm və biz bunun üçün çalışırıq. Diqqətinizə görə çox sağ olun, minnətdaram.